Dekabrın 29-unda Azərbaycan Prezidenti yanında vətəndaşlara xidmət və sosial innovasiyalar üzrə Dövlət Agentliyi və onun tabiliyində olan bir sayılı Bakı Asan Xidmət Mərkəzinin açılışı olub. Prezident İlham Əliyev mərasimdə iştirak edib. Son illərdə dövlət qurumlarının fəaliyyətində informasiya-kommunikasiya texnologiyalarının tətbiqi istiqamətində əhəmiyyətli işlər görülüb. Bu məqsədlə müvafiq hüquqi baza formalaşdırılıb. Əksər dövlət orqanlarında əhaliyə elektron xidmətlərin göstərilməsi təmin edilib. Bu xidmətlər mümkün korrupsiya hallarını aradan qaldırır və vətəndaşları dövlət xidmətlərinə yaxınlaşdırır. 2012-ci il ayının 13-də isə Prezident İlham Əliyev bu sahədə daha mühüm islahata imza atdı. Dövlət başçısının imzaladığı fərmanla Azərbaycan Prezidenti yanında vətəndaşlara xidmət və sosial innovasiyalar üzrə Dövlət Agentliyi və onun tabeliyində olan Asan Xidmət Mərkəzi yaradıldı. Sentyabrın 5-də isə digər bir fərmanla agentliyin əsasnaməsi və strukturu müəyyən olundu. Bu qurumun yaradılmasında məqsəd vətəndaşlara birbaşa xidmət göstərəcək Asan Xidmət Mərkəzlərinin vahid şəkildə idarə edilməsidir. Bura xidmət mərkəzlərində fəaliyyət göstərən dövlət orqanlarının əməkdaşlarının fəaliyyətinin əlaqələndirilməsi, nəzarət və qiymətləndirilmənin aparılması, dövlət orqanlarının informasiya bazalarının qarşılıqlı inteqrasiyası, elektron xidmətlərin təşkili prosesinin sürətləndirilməsi, bu sahədə idarəetmə sisteminin təkmilləşdirilməsi daxildir. Agentlik əsasən 3 istiqamətdə: Asan Xidmət Mərkəzinin vahid şəkildə idarə edilməsi, dövlət orqanlarının informasiya bazalarının qarşılıqlı inteqrasiyası və elektron xidmətlərin təşkili prosesinin təkmilləşdirilməsi istiqamətində fəaliyyət göstərəcək. Bu ilin sentyabrında isə Prezident İlham Əliyev Prezident yanında vətəndaşlara xidmət və sosial innovasiyalar üzrə Dövlət Agentliyinin Asan Xidmət Mərkəzlərinin yaradılması məqsədi ilə pilot layihənin həyata keçirilməsi ilə bağlı tədbirlər haqqında sərəncam imzaladı. Sərəncama əsasən pilot layihənin həyata keçirilməsi məqsədi ilə ilkin olaraq 2 milyon manat ayrıldı. Artıq bir sayılı Asan Xidmət Mərkəzi fəaliyyətə hazırdır. Dekabrın 29-unda Prezident İlham Əliyev, Prezident yanında vətəndaşlara xidmət və sosial innovasiyalar üzrə Dövlət Agentliyi və onun tabeliyində olan bir sayılı Bakı Asan Xidmət Mərkəzinin açılışında iştirak etdi. Məlumat verildi ki, Asan Xidmət Mərkəzinin fəaliyyətinin məqsədi dövlət orqanlarının hüquqi xidmətlərinin göstərilməsində vətəndaşların razı salınması, şəffaflığın təmin edilməsi, müasir texnologiyaların, bir qapı prinsipinin tətbiq olunması, dövlət qulluqçusu vətəndaş münasibətlərində yeni düşüncə tərzinin, dövlət qulluqçusunun vəzifəsi vətəndaşın hüququnu təmin etməkdir yanaşmasını formalaşdırmaqdır. Prezident İlham Əliyev məlumat verildi ki, Asan Xidmət Mərkəzinin əsas prinsipləri operativlik, şəffaflıq, nəzakətlilik, məsuliyyət, etik davranış qaydalarının nəzarət və rahatlıqdır. Mərkəzdə vətəndaşın qəbulu elektron növbə əsasında həyata keçiriləcək. Bunun üçün isə ən müasir avadanlıq quraşdırılıb. Elektron lövhələr və işarələr vətəndaşların məlumat əldə etməsini asanlaşdıracaq. Mərkəz daim internetə açıq olan kompüterlərlə təchiz edilib və vətəndaşların burada bütün növ elektron xidmətlərdən yararlanması üçün şərait yaradılıb. Asan Xidmət Mərkəzində vətəndaşların gözləməsi və vaxtını səmərəli keçirmələri üçün funksional yardımçı xidmətlər yaradılıb. Belə ki, burada uşaq əyləncə güşəsi, tibb xidməti, internet kafe, bank, poçt şöbələri, fotostudiya fəaliyyət göstərir və xidmət üçün nəzərdə tutulmuş rüsumların ödənilməsi məqsədi ilə PayPoint və bankomat aparatları qoyulub. Xidmətin asan.gov.az internet saytı da yaradılıb. Sayt vasitəsilə vətəndaşlar üçün onlayn növbəyə yazılma, elektron ərizələr doldurma, sənədləri digər orqanlara elektron qaydada göndərmə və digər imkanlar yaradılıb. Mərkəzdə 62 video müşahidə kamerası və rüsumların məbləğlərini əks etdirən rüsum tablosu quraşdırılıb. O da bildirildi ki, binada əlil vətəndaşlar üçün bütün zəruri şərait yaradılıb. Gözdən əlillərin sərbəst hərəkəti üçün döşəmələrə xüsusi örtüklər vurulub və onların oxuya bildiyi müvafiq hərflərlə lövhələr yerləşdirilib. Asan Xidmət Mərkəzində 9 dövlət orqanı, Ədliyyə, Daxili İşlər, Vergilər Nazirlikləri, Əmlak Məsələləri üzrə Dövlət Komitəsi, Dövlət Gömrük Komitəsi, Dövlət Miqrasiya Xidməti, Dövlət Torpaq və Xəritə Çəkmə Komitəsi, Dövlət Sosial Müdafiə Fondu və Milli Arxiv İdarəsi tərəfindən 23 hüquqi xidmət həyata keçiriləcək. Prezident İlham Əliyevin müddəti bitmiş sürücülük vəsiqəsi yeni nümunəvi milli sürücülük vəsiqəsi ilə dəyişdirildi. Mərkəzdə quraşdırılan data mərkəzin digər dövlət orqanlarının informasiya sistemləri ilə inteqrasiyası təmin edilib. Mərkəzdə korrupsiya hallarının qarşısının alınması, şəffaflığın təmin edilməsi məqsədi ilə xidmət proseduru fasiləsiz video kamera vasitəsilə qeydiyyata alınacaq.
Xidmət sistemi müasir IP telefon və IP şəbəkə sistemi ilə təmin edilib. Xidmətlərin tənzimlənməsi məqsədi ilə 22 elektron monitor, 52 elektron elan tablosu quraşdırılıb. Burada Azərbaycan Prezidenti yanında vətəndaşlara xidmət və sosial innovasiyalar üzrə Dövlət Agentliyi fəaliyyət göstərəcək. Agentlikdə 120 nəfərin çalışacağı bildirildi. Asan Xidmət Mərkəzində isə 20 nəfər işlə təmin olunub. Mərkəzdə 74 nəfər digər dövlət orqanları əməkdaşları fəaliyyət göstərəcək. Prezident İlham Əliyevə məlumat verildi ki, könüllülük prinsipi əsasında vətəndaşlara xidmət göstərmək üçün müraciət edən 150 gəncdən 15-i seçilib və onlar treninqlərə cəlb olunub. Gənclərdə bu işlərdə məşğul olmaq üçün maraq var, həvəs var. Əmiyyətcə, volontyorluq işi çox nəcib işdir. Və hər bir gəncin öz dövlətinə bağlılığını göstərir. Eyni zamanda orada təcrübə əldə etmək üçün də yaxşı imkanlar var. Onların gələcək fəaliyyətində də əlbəttə ki, bu təcrübədən istifadə edəcəklər. Sağ olun. Dövlət başçısı İnnovasiyalar Mərkəzinin fəaliyyəti ilə də tanış oldu. Bu mərkəz dövlət xidmətlərinin sadələşdirilməsi ilə bağlı araşdırmaların aparılmasını, innovativ ideyaların sınaqdan keçirilməsini, eyni zamanda müasir informasiya texnologiyalarının tətbiqi ilə bağlı dövlət orqanlarının əməkdaşlarının treninqlərə cəlb olunmasını təmin edəcək. Yeni texnologiyalarla tanış olan dövlət başçısının diqqətinə çatdırıldı ki, üç ölçülü skaner vasitəsilə istənilən böyük regionu, məsələn, Bakı şəhərinin görüntüsünü skan etmək mümkündür. Bu sistem vasitəsilə Bakı şəhərinin üç ölçülü modeli yaradılıb. Monitoring sistemi asan xidmətində mobil qruplara nəzarət məqsədi ilə istifadə edilir. Bu sistem vətəndaşların qaynar xəttə istənilən müraciətlərini qəbul edir, qeydiyyata salır. Sistem həmçinin vətəndaşların bütün müraciətlərinə asan xidmətinin cavab verib-verməməsinə nəzarət edir. Biometrik sistem vasitəsilə insanın şəkli, barmaq izi, sifətin üç ölçülü modeli ilə biometrik eyniləşdirmə aparıla bilir və pasportu yoxlanılır. Bundan sonra sistem tanıdığı şəxsləri lazımi yerə buraxır. Bu sistemin sərhəd keçid məntəqələrində və qorunan obyektlərdə istifadəsi mümkündür. İnnovasiyalar mərkəzində 160 düyüm böyüklükdə sensorlu video ekran divar qurulub. Bu avadanlıq 20 nəfərin eyni zamanda istifadə etməsinə imkan verən iPad funksiyasını yerinə yetirən texnologiyaya malik sensorlu monitordur. Bu texnoloji avadanlıq vasitəsilə xidmətlərin elektronlaşdırılması proqramları yaradıla, sınaq və eksperimentlər aparıla bilər. Prezident İlham Əliyev Asan Xidmət Mərkəzinin gələcəyə baxış, data mərkəzi və infrastruktur həmçinin mobil asan xidməti konsepsiyalarına baxdı. Qeyd olundu ki, gənəl ildən asan xidmətinin təşkili üçün xüsusi avadanlıqlarla təchiz edilmiş iri tutumlu avtomobillərlə regionlarda vətəndaşlara səyyar xidmətlərin göstərilməsi nəzərdə tutulur. Bundan əlavə səyyar xidmətlər vasitəsilə əlillər üçün xidmətlərin yaradılması planlaşdırılır. Prezident İlham Əliyevə mobil hökumət, mobil imza haqqında da geniş məlumat verildi. Belə ki, vətəndaşlar öz mobil telefonlarından yararlanaraq bu xidmətdən istifadə edə bilərlər. Bu zaman elektron imzanı mobil imza əvəzləyəcək. Sistem elektron hökumətdən mobil hökumətə keçiddir. Mobil hökumətin devizi mənim hökumətim həmişə mənimlədir. Dövlət başçısına biometrik nəzarət sistemi haqqında da məlumat verildi. Sistem vətəndaşların biometrik məlumatlarını toplamaqla ondan istifadə formalarını özündə əks etdirir. Sistemin əsas funksiyası biometrik məlumatları emal və tətbiq etməkdir. Dövlət başçısı identifikasiya sənədlərinin hazırlanması sistemi ilə də tanış oldu. Bu sistem cəmi 2 dəqiqə 40 saniyə ərzində biometrik məlumatları əks etdirən identifikasiya sənədlərini hazırlayır. İnnovasiyalar Mərkəzi nəzdində treyninq mərkəzi də yaradılıb. Məqsəd elektron hökumət, elektron xidmətlər haqqında ən müasir bilikləri əməkdaşlara çatdırmaqdır. Bunun üçün müasir avadanlıq və proqram təminatından istifadə olunur. Sistem sensorlu elektron lövhədən və notebooklardan ibarətdir. Lövhə və notebooklar Wi-Fi vasitəsilə bir şəbəkədə birləşib. Lövhədə yazılan hər bir informasiya notebookların ekranında əks olunur. Prezident İlham Əliyev agentlikdə yaradılan çağrı mərkəzində də oldu. Qeyd olundu ki, burada vətəndaş mərkəzə gəlmədən internet və ya telefonla bütün xidmət növləri, tələb edilən sənədlər barədə məlumat ala, növbət tuta bilər. Çağrı mərkəzi eyni zamanda video qəbul vasitəsilə vətəndaşlara informasiya xidmətini həyata keçirəcək. Dövlət başçısına asan xidmət mərkəzlərinin perspektiv inkişaf planlarını əks etdirən layihələr barədə də məlumat verildi. Bildirildi ki, bir sayı asan xidmət mərkəzi pilot layihə olduğu üçün ilkin mərhələdə bu mərkəz paytaxtın Nəsimi və Nərimanov rayonlarının sakinlərinə xidmət göstərəcək. Bir müddətdən sonra isə qeydiyyat yerindən asılı olmayaraq bütün vətəndaşlar bu xidmətdən yararlana bilərlər. Mərkəzdə əlil vətəndaşların binaya daxil olmaları və onların istənilən mərtəbəyə çıxmaları üçün ən müasir standartlara cavab verən xüsusi əlil arabaları da qoyulub. Görülən işlərdən razılığını bildirən Prezident İlham Əliyev müvafiq tapşırıq və tövsiyələrini verdi.